Kulisazan işdən kənar layihəsində Tövbə Cəmiyyətinin sədri Hacı Əbdül müsahibəsi zamanı tanınmış ilahiyyatçı Elşad Mirini şeytan adlandırıb. Cavabında isə ilahiyyatçı Elşad Miri Hacı Əbdül haqqında bunları deyib. Elşad Miri haqqında bir kəlmə bunu deyim ki, o şeytandır. Yahudilərdə İslam dinini elə gözəl bilənlər var ki, heç müctəhidlər o qədər bilmir. Hamısının məqsədi dinimizi məhv etməkdir. Kulisaz məsələ haqqında Elşad Miri'nin münasibəti öyrənib. Elşad Miri cavabında Hacı Əbdül haqqında bunları söyləyib. Bu adama nə cavab verim ki, Heydər Əliyev bu adam haqqında söz deyəndən sonra bizim əlavə söz deməyimiz ayıb olar. Onun şəxsi ilə heç bir işim yoxdur. Nə dediyinə də əhəmiyyət vermirəm. Sadəcə orada deyir ki, Yahudilərdə İslam dinini elə gözəl bilənlər var ki, heç müctəhidlər o qədər bilmir. Gör onda bu din nə gündədir ki, bu dinin öz müctəhidləri onun haqqında bilmir. Başqaları, yahudilər bu dini hamıdan yaxşı bilir. Bu nə deməkdir? Biabırçılıqdır sadəcə olaraq. Daha sonra Elşad Miri ilahiyyatçı kimi Hacı Əbdülü bu cür xarakterizə edib. Dindən istifadə edənlərdən biri, dini biznesmənlərdən biri kimi. Gördünüz, mən sessiyadan çıxış etdim. Tribunadan düşən kimi ora bir nəfər belə əcaib şəkildə bir adam çıxdı. Bağışlayın, üzr istəyirəm, indi belə şey demək yaxşı deyil, ancaq belə səmimi şəraitdə deyə bilərəm. Meymunə oxşayan bir adam çıxdı. Düzü mən məhəddən qaldım, çağır, bu kimdir? Mən uzun illər Nazım Rakibə rəhbərlik eləmişəm, çox adamları tanıyıram. Bu haradan çıxıb, haradan meydan olur? Yanımdan adamlardan soruşdum ki, kişi budur, kimdir danışan? Biri dedi ki, bu bazarda göy satandı. Öbürsü dedi ki, maçdağadan nəm gül satandı. Onun danışığını da gördünüz daha qədəş danışığı. Gördünüz o qədəş danışığında. Gördünüz o nə danışır, deyir bu yazıq, deyir bu zəbəb yazıq, deyir bu mədəllib o. Kimi deyir tövbə baş atıbdır deyir. Nə istəyirlər bundan, niyə də deyirlər? Bu Əliyov nə istəyir? Nə də sonra örgünəm ki, demək, mütəllib o belə adamları ətrafına yığır. Onu xüsusi deputat seçdirib, gətirib ora. Sonra dedilər ki, güya orada bir tövbə cəmiyyəti yaranır. O tövbə cəmiyyətinin müsafiridir. Eyni zamanda mənə dedilər ki, ondan sonra o Məştəvanın o həqiqi dindarları, o belə nurani dindarları, din xadimləri gəlib bunu döyüblər, deyiblər, köpək oğlu, bağışlayın üzrüm. Sən nə bilim, arvadın belə, uşağın belə, özün iki dəfə türmədə yatmışsan, özün narkomansan, nə bilim, özün filansan, sən indi gəlib Azərbaycan xalqına nəsihət verirsən. Görürsünüz vəziyyət nə dəyərdir.